Salam əziz şagirdlər və valideynlər. Bugün sizinlə birlikdə 6-cı sinif Azərbaycan dili iş dəftərinin ikinci hissəsini işləməyə başlayaq. 32-ci səhifədə qalmışdıq. Nəqliyyatda ixtiralar, avtomobil necə yarandı? Səhifə 52-55 dərslik. A. Çalışma ada deyir ki, doğru yaxşısa yanlış. Birinci, buxar mühərrikini Nikola Künye ixtira etmişdi. Xeyr, Nikola Künye ixtira eləməyib bunu. Bu Nikola Künye buxar mühərrikli ilk avtomobili ixtira eləyibdi. Bunu gəlin yazağın yanlış. Paraxod və paravozlar buxar mühərriki ilə işləyir. Bu doğrudur. Karl Benz qazla işləyən daxili yanma mühərriki ixtira etdi. Karl Benz benzinlə işləyən daxili yanma mühərriki ixtira etmişdi. Deməli, bu da yanlışdır. Bir dəqiqə doğruya getdi. Bu da yanlışdır. Benzinlə işləyən ilk avtomobil 3 təkərli idi. Bu doğrudur. Berta Benz ərinin avtomobilini şəhərin bir başından o biri başına sürdü. Bu da doğrudur. İlk uzun, yəni uzun məsafəli sürüş idi bu. Altda deyir ki, Gottlieb Daimler motosiklet ixtira etdi. Gottlieb Daimler motosiklet necə deyim sizə, ixtiraçısı kimi yadda qalmışdı deyir o mətndə. Deməli doğrudur bu da. İlk müasir tipli avtomobil Mercedes adlanırdı. Bu da düzdür. Gottlieb Daimler öz avtomobilini qızının şərəfinə Mercedes adlandırırdı. Xeyr, bunu Emil Yelinki öz qızının şərəfinə adlandırır. Gottlieb Daimler yox. Deməli bu yanlışdır. Növbəti çalışma B-də deyir ki, mətndə hansı məlumatlar öz əkini tapmamışdır? Buxar mühərrikini türk alimi ixtira etmişdi. Bu mətndə var idi. Nikola Künye'nin avtomobili lokomobil adlanırdı. Bu yoxdur. Mətndə yox idi belə bir hadisə. Buxar mühərrikindən daha çox qatar və gəmilərdə istifadə olunurdu. Bu düzdür, var idi. Etnin Nalner'in avtomobili ippomobil adlanırdı. Xeyr, bu da yox idi. Karl Benz 1844-cü ildə anadan olmuşdu. Bu da yoxdur. 1893-cü ildə Karl Benz Victoria adlı 4 təkərli avtomobil istehsal etdi. O, Karl Benz deyildi. Bu da yanlış məlumat verilibdi. Emil Yelinki'nin qızının adı Adrian idi. Bu mətndə var. Adrian idi. Evdə də onu Mercedes çağırırdılar. Ona görə də qızının adından əlaqədar olaraq maşını Mercedes adlandırıb. Çalışma C-də isə deyir ki, avtomobil necə yarandı? Mətninə istinad etməklə cümlələri tamamla. İlk avtomobil sürücülərinə şofer, yəni ocaqçı deyirdilər. Çünki, gəlin bunu belə yazaq. Onlar buxar mühərrikini işlətmək üçün odun ya da ki, kömürdən istifadə edirdilər. Qısa olaraq yazağın. Onlar buxar mühərrikini ocağın yandırıb idarə edirdilər. Çünki onlar buxar mühərrikinin ocağını yandırıb idarə edirdilər. İkincisi deyir ki, Karl Benz'in ixtira etdiyi mühərrik daxili yanma mühərriki adlanırdı. Çünki burada yanacaq silindrin içində yanaraq güc yaradırdı. Yazaq ki, çünki yanacaq silindrin içində yanaraq güc yaradırdı.
Üçüncüdə deyir ki, ilk avtomobillərin satışı zəif gedirdi. Çünki burada insanlar yeni ixtiraya hələ alışmamışlar və bahalı idi. Otuz ikinci səhifəmiz bu qədər. İndi isə keçək növbəti 33-cü səhifəyə. Növbəti 33-cü səhifədə isə deyir ki, 55-56-cı səhifədəki dərslikdəki çalışma da deyir ki, verilmiş fikirləri əsaslandır. Avtomobil necə yarandı mətni informativ mətindir. Çünki burada avtomobilin yaranma tarixi, ixtiraçları, mühərrikinin növləri haqqında bilgilər verilir. Gəlin yazaq. Burada avtomobilin yaranma tarixi, ixtiraçları, səhv yazmışam. İxtiraçları və mühərriklərinin növləri. Mühərriklərinin növləri haqqında məlumat verilir. İkincidə deyir ki, avtomobil necə yarandı mətni xronoloji mətindir. Çünki burada hadisələr vaxt ardıcıllığı ilə verilir. Yəni əvvəl, sonra, daha sonra, yəni sıra ilə verilibdir. Çünki hadisələr vaxt ardıcıllığı ilə verilib. Çalışma B-də deyir ki, cümlələri mətnin tərkib hissələri üzrə qruplaşdırın. Deməli, burada biz giriş hissəyə hansını yaza bilərik? Araba, at və ya öküzlə hərəkət edirdi. Bu girişə aiddir. Qarşısından yazaq. Giriş. Artıq siz özünüz bu hissəyə, buralara özünüz daxil edərsiniz. Mən sadəcə qarşısından giriş, əsas sonluq yazacağım. Girişə bir dənə bunu yaza bilərik. Əsas hissəyə isə daxil yanma mühərrikini Etienne Lanoir ixtira etdi. Buna əsas. Sonra avtomobil ixtira edən Alman mexaniki Karl Benz, bu da əsasdır. Berta Ben səyahət yoldaşının avtomobilini məşhurlaşdırdı, bu da əsasdır. Yerdə qalanlar isə sonluğa aiddir. Deməli, hansıdır? Benzinlə işləyən avtomobillər elektromobillər əvəz etdi. Sonluq. Bir də
Daimler-Benz dünyanın ən iri avtomobil konserni idi. 33-cü səhifə bu qədər. Keçək növbəti 34-cü səhifəyə. Dediyim kimi burada siz bu hissələrini özünüz yaza bilərsiniz. Növbəti 35-ci səhifəyə gəldik. Bu arada sizə bir söz demək istəyirəm. Əgər aşağıda açıqlama bölümündə WhatsApp kanalımın linkini paylaşacağım. WhatsApp kanalımda PDF-lər, testlərin PDF-ləri, bəzi dərslərin izahı bunlar olacaqdır. Zəhmət olmasa WhatsApp kanalımı da izləyə bilərsiniz, əgər sizin üçün maraqlıdırsa. İndi isə keçəyin avtomobil markaları və onların yaradıcılarına. Dinləmə mətnidir. Bu mətni siz özünüz dinləyə bilərsiniz. İndi isə keçəyin sualına. İri avtomobil şirkətləri yalnız minik avtomobilləri istehsal etmişdir. Yanlışdır. Mətndə göstərilir ki, iri şirkətlər adi minik avtomobilləri ilə yanaşı idman avtomobilləri də istehsal etmişlər. İkincisi deyir ki, Enzo Ferrari'nin Lamborghini ilə kobud davranması böyük rəqabətin başlanğıcı oldu. Bu doğrudur. Yazaq buna doğru. Doğru. Bu hadisə Lamborghini şirkətinin yaranmasına səbəb olubdur. Bu Lamborghini şirkətinin yaranmasına səbəb olmuşdur. Üçüncüdə deyir ki, Henry Ford'un adı tarixdə uğur və zənginlik rəmzi kimi qalmışdır. Bu da doğrudur. Yazaq doğru. Çünki o Ford T yazaq. Çünkisi var mı? Qazanmışdır. Buna doğru yazdıq. Yazaq. Ford T modeli yine böyük uğur kazanmıştı. Dördüncüsü deyir ki, Bentley motosiklet istehsal etmiştir. Xeyr, bu yanlışdır. Bentley avtomobil markasıdır, ancaq lüks avtomobillər istehsal eləyir. Bunu da yazaq belə. Bentley daha çox lüks və sürətli idman avtomobilləri istehsalı ilə tanınır. İndi isə keçək növbəti çalışma B-yə. Aşağıdakı məlumatlar hansı mətnə aiddir? Avtomobil necə yarandığını A, avtomobil markaları və onların yaradıcılarını B işarələmək lazımdır. İndi baxaq, Peugeot'un avtomobillərində Daimler'in mühərriklərindən istifadə olunurdu. Buna B yazırıq. Çünki avtomobil markaları və onların yaradıcıları burada var idi bu məlumat. B-yi işarələyək.
Mercedes avtomobili Adrianın şərəfinə adlandırıldı. Bu avtomobil necə yarandı da var idi. Burada ayı işarə edirik. Üçüncüdə deyir ki, Ferruccio avtomobil şirkəti yaradaraq Ferrari'nin rəqibinə çevrildi. Bu da avtomobil markaları və onların yaradıcılarında var idi. B-yə aiddir. Dördüncüdə deyir ki, Cugnonun avtomobili saata 4-5 km sürət yığırdı. Bu da avtomobil necə yarandı mətnində oxuduq, orada var idi. 1908-ci ildə Forte ən çox satılan avtomobil oldu. Bu da B-yə aiddir. Dinləmə mətnində var idi. 6-da Lenoir qaz mühərriki ilə işləyən avtomobil düzəltdi. Bu da dərslikdəki kitabda var idi. Dərslikdəki mətndə var idi. Yəni avtomobillər necə yarandı. Bu günlük bu qədər. Növbəti videoların izahını qaçırmamaq üçün zəhmət olmasa videoma bəyənin və necə deyim, şərh yazın, abunə olun. Hələlik.